İtlər bu mənzildədir. Çöldən tapır iti gətirir salır evə. O blokda yaşayanlar var, çölə çıxa bilmir. Uşaqlar çox qorxurlar. Ama уже 9 yıl yaşır, heç kimə pislik eləmir. Paytaxtın Xətai rayonu Vunqta 16 ünvanındayıq və buradakı binanın sakinləri mənzillərdən birində yaşayan vətəndaşdan narazıdır. Daha dəqiq desək, onun itlərinə və deyirlər ki, həmin vətəndaşın evində saxladığı itlər onlar üçün və evladları üçün böyük təhlükədir. 4-5 evdə it var. Elə çöldən tapır iti gətirir salır evə. Üstümüzə hücum eləyir. Somanda mənim də üstümə somur. Körpələrin üstünə, nəm qadınların üstünə, gələk gedən hamının üstünə somur eləyir. Açıb buraxır çölə bayıra. Çöldə də ki, uşaqlar, səs, küy, ora qaçış, bura qaçış. İti saxlayan çoxdur şəhərdə. Amma eləsi var ki, belə necə normal saxlamır. Məsələn, yanında gedir, uşaqların üstünə hürür. Uşaqlar çox qorxurlar. O heç nə bağlanmayıb, daimi açıqdır. Hara hürür də ki, mənim üstümə gəlib 2-3 dəfə. Belə bir dəfə mənim özümə də hücum çəkib. Səhər tezdən cəmaətin işə gedən vaxtı, uşağın məktəbə gedən vaxtı çıx sən həyətə. Gör buradan bir uşaq keçə bilir belə. O blokda yaşayanlar var, çölə çıxa bilmirlər. Yəni kişi, nə kişisi, nə qadını. Çıxır o itlər o blokun qapısının ağzında, onun qapısının ağzında. Kimi kalbası ilə zatla alladır, çölə çıxır. Səhər-səhər uşağı məktəbə buraxmaq olmur. Getmək mümkün deyil də. İstəyirik ki, orada bu yığışdırılsın da bunlar burdan. Saat 7-də duruq görürük ki, itlər başlayır hürməyə. Özü də bilsən neçə dənədir? 10 dənə, 15 dənə. Çox bir də görsən yığılışır gəlib bunun itlərinin yanına. İtlərin səsi gəlir evdən, amma deyəsən mənzil sahibi evdə yoxdur. Bax, itlər bu mənzildədir. Sakinlərin də şikayət etdiyi vətəndaş, həmin sakin burada yaşayır. Yəni buradakı qoxudan da bilmək olur ki, bu mənzildə itlər var. А собаки мешают? Mənim itlərim kimə mane olur? Evdə it saxlamağa haqqım var da. Держать дома. Onlar deyir sizin itlər çox təhlükəlidir. Иди посмотри, зайди. Get bax, gör səni dişləyəcək. Не, а я тебе говорю, пошли. Gedək baxaq. Bəli, itlərin sahibi deyir ki, onun saxladığı itlər təhlükəli deyil və bizi də dəvət edir evə ki, özünüz baxın vəziyyətə. А он уже 9 yıl yaşır, heç kimə pislik eləmir. Evdə nə qədər itiniz var? 3 itim var. Они сказали, bəs onlar 10 dedilər axı. А 20 не сказали? 20 demədilər. Gel bak. Gəl bax da, qorxma. Evə gəlsən dişləyə bilərlər. А вот Onlar sənə toxunmayacaq. Sən inanmırsan, daxil ol bax. Ev heyvanlarının, xüsusilə də itlərin gəzdirilməsi üçün qanunla müəyyən edilmiş qaydalar mövcuddur. İti xaltasız yaxud xüsusilə iri cinslərdən olan itlərin burundaqsız şəkildə ictimai yerlərdə gəzdirilməsi qanun pozuntusudur və inzibati məsuliyyətə səbəb olur. Belə hallara yol verən şəxslər İnzibat Əxlaq Məcəlləsinin 290.1.4-cü maddəsinə əsasən cərimə olunurlar.